Hörmətli izləyicilər, videonu izləyib şərh yazmağı və kanalımıza abunə olmağı unutmayın. Əvvəlcədən təşəkkürümüzü bildiririk. Ötən əsrin 90-cı illərində Azərbaycanda ictimai-siyasi vəziyyətin kritik həddə çatdığı bir vaxtda xalqın tələbi və təkidi ilə hakimiyyətə gələn Heydər Əliyev ümummilli lider olaraq xalqın yaddaşında həmişəlik yaşayacaq. Həm dahi sərkərdə, həm bənzərsiz diplomat, həm də dövlətin və millətin xilaskarı olan ulu öndəri xalqımız sonsuz məhəbbətlə sevir. Onun xatirəsini əbədi yaşatmaq naminə adına prospektlər, müəssisələr yaradılır, onun keçdiyi ömür yolunu əks etdirən xatirə muzeyləri açılır. Ulu öndərin həyat və fəaliyyətinin təbliğatçısı olan muzeylərdən biri ilk dəfə 1990-cı ildə Vilasovarda yaradılıb. Muzeyin yaradıcısı xalq arasında Heydər aşiqi kimi tanınan rayon ziyalısı Gülmalı Gülalıyevdir. O, özünə məxsus mağazasını Heydər Əliyevin xatirə muzeyinə çevirib. İllər keçdikcə onun qəlbində olan ulu öndər sevgisi daha da alovlanıb. Vaxtı ilə Biləsuvara səfər etmiş ulu öndər Gülmalı kişi ilə görüşür və Gülmalı kişi onun gəlişi şərəfinə qurban kəsir. Ulu öndər onu özünün dostu elan edir. Bu dostluğu, bu mehriban münasibəti hal-hazırda ölkə başçısı, silahlı qüvvələrin ali baş komandanı cənab İlham Əliyev davam etdirir. Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun adını yaşadan Mübarizlər Cəmiyyətinin təsisçisinin müavini Sədrəddin Əliyev qəhrəmanımızla görüşüb. Birlikdə Biləsuvar Şəhidlər Xiyabanını ziyarət ediblər. Gülmalı kişi ötən günlərin xatirə kitabını bir daha vərəqləyərək muzeyin yaranması haqqında məlumat verib və qeyd edib ki, vaxtı ilə uzun illər Biləsuvar rayon mədəniyyət evinin direktor işləmiş Sədrəddin müəllimin mərhum qardaşı rayon ziyalısı Zülfüqar müəllimlə də müəyyən məsləhətləşmələr aparıb. Çünki Biləsuvar mədəniyyət evinin fəaliyyətinin yüksəldilməsində mərhum Zülfüqar müəllimin əvəzsiz xidmətləri olub. Sədrəddin müəllim Mübarizlər Cəmiyyətinin fəxri diplomunu Gülmalı Gülalıyevə təqdim edib və cəmiyyət sədri Əbülfət müəllimin adından, öz adından, bütövlükdə mübariz sevərlər adından Gülmalı Gülalıyevə can sağlığı uğurlar diləyib. Prezidentimizi qorusun. Bu gün onun atasının adın axşamıdır, birinci adın axşamıdır. Elə eşitdim siz ora ziyarətə gedirsiniz. Allah canınızı salamat eləsin. Həmişə bu xalqın dayaq nöqtəsi mən elə biləm sizsiniz, umudu sizsiniz, siz onların hamısını yoxlayırsınız, bütün şəhid, şəhid balaları. Əlbəttə, dövlətimiz, Gülal kişi, siz yaxşı bilirsiniz, dövlət adamısınız. Dövlətimiz şəhidlərlə bağlı büyünləri, küçələr, adlar verilir onlara, fəxri adlar verilir. Amma biz ictimai birlik olaraq, bir cəmiyyət olaraq, bəli, biz də öz önümüzə düşən müəyyən kiçik missiyanı həyata keçirdik. Çox sağ olun. Həmin milli qəhrəman Mübariz İbrahimovun adını yaşadan bir cəmiyyət kimi və cəmiyyətin nəzdində Türkün Fəxri Qəzeti kimi, bax belə bir fəaliyyətimiz var. İki gündür çıxıb bu qəzet. Biz başsağlığı da vermişdik Ağaç Yarım kişiyə, yəni o da bir qəhrəmanımızın atasıdır. Bir örnəkdir gələcək nəsilə və eləcə də sizin kimi ağsaqqalların bizim rayonda, rayonun inkişafında, dövlətçiliyimizin inkişafında böyük əməyiniz var. Biz şəhidləri ziyarət elədiyimiz qədər də ən azı rayonda kimin bu sahədə xidməti var dövlətçiliyimiz səviyyəsində, onun inkişafı səviyyəsində biz onu bir cəmiyyət olaraq həmişə qiymətləndiririk. Çox sağ olun Sədrəddin müəllim. Mən sizin rəhmətli atanızı da yaxından ünsiyyətim var idi. Mağazada işləyən vaxt həmişə o kişi məni ziyarət edirdi, gəlirdi, məndən alversa edirdi. Və qardaşım, Allah onun o dünyasını versin. Demək olar ki, bizim rayonda mədəniyyəti, gənclərin dövlətə, dövlətçiliyə xidmətin çox adam sizin qardaşınızdan götürdü. Bu gün də mən fəxr edirəm, onun balaları bizim dövlət qulluğunda işləyirlər, şərəflə müəllimi də var. Seçki qabaqlarında həmişə dövlətimizin
yanında olursunuz tayfalığa, illicə. Ona görə mənim həqiqətən sizə hədsiz məhəbbətim var. Kənardan da olsa, mən Əlbisatda sizə əlim çatmır. Siz gəzirsiniz bütün zatları. Amma belə çox sağ olun ki, məni də yad elədiniz. Bayramın bayramını məsələyətlərə. Ona görə əfəndi şəhidlərimizin eləsin. Ümumiləri şəhidlərimizi də elə vacib olan şəhidlərimizi bu gün elə salamımızı kəsməmişlər, qabaq onları ziyarət edirik. Bu da sizin, bəli, bu da sizin dövlətə və dövlətçiliyə xidmət üçün elə birinci qələbəsi mən elə bu şəhidlərimizin ailələri yoxlamağın, sizin qəhrəmanlığınızı orada hiss edirəm. Söz yox, mən də 10-15 il Heydər Əliyev Məktəb Muzeyin direktoru olmuşam, təbliğatçı olmuşam. İndi hamı bilir, bu rayonda ilk dəfə Azərbaycanda Heydər Əliyev Muzeyini mən yaratmışam. Öz şəxsi əmlakım olan binamı Heydər Əliyevin gördüyü işləri gənclərə təhlil eləmişəm. Bu kişi bizə bunu gördü, əldən getmişdik, ayaqdan getmişdik. Görə-görə yanı bunları gənclərə unutdurmayasaq. Başa düşdüyün, dövlətin qurucusu kim olar? Dövlətin başçısı. Bəlkə yalan deyirəm, danışığında ola bizim səhv olar. Ona görə bizim boynumuzda ulu öndərin haqqı var. Bu gündə qələbəni çalan düzdür, Azərbaycan əsgərlərindir, bəyək qeyd elədi qudqulardır. Biz bunların torpağına mən şəxsən qurban olum, onların ata-anaları qarşısında mən diz çökürəm. İstər birinci müharibə kitabçı olsun, istər ikinci müharibə kitabçı olsun. Mən üçün fərqi yoxdur, onları ata-ana böyüdüb bəslədim. Bu vətən üçün. Onlar olmasaydı biz hələ yenə də özümüzə gələ bilmirdik. Amma bugün bizə qəbul olundu ki, bizim birliyimiz bütün qələbələri çalmağa əlimizə bir bayraq verir. Ona görə kimdir? Bizim Ali Baş Komandanımızdır. Ali Baş Komandanımız nə qədər güclü olsa, dövlətimiz nə qədər güclü olsa, vətəndaşı da bir o qədər güclü olar. Mən gücüm bura qədər çatır ki, sizə izahat edim. Yəni, mənim də bu başıma qartmışam bu neçə 25 ildə, 30 ildə. Özlə, bugün günvalı ki, bilirsən də, hansı gündür, həm də. Günləri Şuşanın azad olunması gündür. Allah köməkli olsun, Allah çabaq görürsən ki, bak, bunları Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Bəli. Bizim bu şəhidlərimizin də ruhu şaddır bugünləri ki, bugünkü günü məhz. Allah Şuşa canlısı, 4 il bundan əvvəl azad olub. Görürsən ki, bunları bilmək lazımdır. Çox. Bunları siz gözəl bilirsiniz. Bunları vaxtında çatdırırsınız gələcək nəsillərə. Bəli. Unutmaq lazım deyil. Unutsun məhz səni biz, də unutacaqlar. Məhz biz bu qəhrəmanlara borçluyuq. Bu qəhrəmanlara. Valideynlərinə borçluyuq. Onların müəllimlərinə borçluyuq. Çünki vətənpərvərlik birinci ailədən, məktəbdən, bəli, sonra isə torpaqdan, vətən sevgisindən irəli gəlir hamısı. Düzdür, sən zəndin məlum. Allah rəhmət eləsin bir daha şəhidlərimizi. Allah dövlətimizi qorusun. Allah Ali Baş Komandanımızı qorusun. Günləri Azərbaycan dövləti nəinki Azərbaycanda yox, dünyada sözün deyir. Bəli, Allah ömrü üzün eləsin. Bu gün elə mən üçün də xoş oldu ki, sözün düzü cəsarətim çatmırdı sizdən. Əl tapam, dönüşəm, yəni sizdən də bir çoxlu, indi nə olsun, yaşlaşmışam, pensiyadım, amma çox şey öyrənmək hələ mənim borcumdur ki, sizin kimi müəllimlərdən, sizin kimi cəsarətli iş görən şəxslərlə bir yerdə olmaq, ünsiyyətli olmaq mən üçün şərəf gətirir. Biz də bütün bunları nəzərə almışıq. Milli qəhrəman Vuraz İbrahimovun adını yaşadan bir cəmiyyət tərəfindən, onun idarə heyəti tərəfindən, sizin rayonda gənclərlə bağlı və gördüyünüz işlərin bir gələcək nəsilə bir örnək kimi bütün bunları nəzərə alıb bizim Mübarizlər Cəmiyyətinin belə bir fəxri diplomu var. Bax, üzərində də sizin şəkliniz var. Yəni, idarə heyətinin qərarı iləndir bu. Bizim cəmiyyətin sədri hal-hazırda burada edildi. Sən nağarib, sağ ol, məllim. Ona görə mən sizi təbrik eləyirəm. Çünki sizin kimi ahsaqqallar nə qədər çox olsa, bizim gələcək nəsil o qədər sağlam böyüyür. Çox sağ olun. Allah sizə can sağlığı versin. Səni öpürəm, məllim. Öpürəm. Mən təbrik edirəm. Mənə bu günləri sən üç qat bayram bağışladın. Sən məni çox sevindirdin. Bu yaşımda heç gözləmirdim ki, yan belə bir şey alına. Bəyətlə kağıza büküb əlində tutubsuz deyirəm, belə səndədi. Çox sağ olun. Onu bir dənə təhvil verəndə, təqdimat edəndə çox sağ ol, valla bayaqdan baxıram məlumə ki, nədir bu, amma deməsən məni çizlədim, sən çox sağ ol, Allah balaları saxlasın, Allah səndən olan nəvələrin gələcək ömründə işıqlı eləsin, Allah qalan biz də bizə bu
düşmən bəlasını göstərməsin. Allah haqla olsun. Azərbaycan milləti haqlandır, dövlətimiz haqlandır. Bizə heç kimin dövlətin bir qarış torpağı lazımdır. Sədrəddin bəli. Biz öz torpağımız üstə qələbə çalmalıyıq. Yəni bizim də Türkün Fəxri Qəzeti fəaliyyət göstərir. Allah canı şalamat olsun. Orada ulu öndərimiz Türk dünyasının sağ ol, var Atatürk'ün şəkili ilə bərabər Mübariz İbrahimovun adını yaşadan cəmiyyətin nəzdində Türk'ün fərqi gəldi. Sağ ol, var hər ayda bir dəfə çıxır, bu da humanitar işdir bunlar bütün hamısı və biz bu humanitar işdə dövlətimizə dəstəyik. İndi Sədrəddin bəli, indi adam gələk haqqı da deyək. Bax, bu günləri bu parkı, bax, gözəl, şərəfli, ləyəqətli ilə bizim rayon icra kimi də var, qürbət Bağ müəllimimiz həmişə qeyd edirik, bizim rayonda çox işlər görüb gələnlər. Onu biz qeyd eləməsək, biraz çiğ çıxar. Çünki gərək iş görərim, işin deyəsən. Bütün aparat işçiləri, bütün güc strukturları bizim bütün tədbirlərdə biz onu görürük və işıqlandırırız. Bugünlər respublikamızda bu yaşıllaşma işi gedir. Bizim rayonumuz, mən deyərəm, birincidən də yuxarıdadır. Bu əkində, təmizlikdə, ağac əkməyində. Səhər bizim bayramımız olacaq Allah qoysa, ora çox şərəflə bu günləri hazırlıq gedir rayonumuzda. Bütün icra hakimin işçiləri küçələrdədir, hər yanı gözdən keçirdirlər. Bəlkə qonağımız gələ, gəlməsə də rayonumuz gül kimidir. Bax, bu gözəl parkın qulluq edən bizim rayon icra hakimi var. Allah can sağ ol, Allah hamısının canı salamat eləsin. Faiq müəllim də Allah canı salamat eləsin. Nə yaxşı ki, yaxşılar var. Siz də yaxşısınız. Çox sağ olun. Çox var olun. Allah canınızı salamat. Şəhidlərimizlə oxuyacaq, oxuyacaq. Mən xahiş edirəm, bu qəsdə üzüləcəm, məni də salasaq. Hər çıxışında mən belə şəxsi qəzidlər yox. Mənim məqalam var, görürsünüz. Oxuyacaq. Xocavəndin azad olunması uğrunda 32 nəfər şəhid olubdur. Dördü də bizim rayonundan. Dördü də bizim rayonundan məqalə də mənim. Allah ömrünüzün eləsin. Allah sənin gözü işıqlı eləsin. Allah sənin yazar qüvvəyi versin. Yazan əli var eləsin. Həmişə cəmiyyəti sevindirəsən. Çox sağ olun. Çox sağ olun, var olun. Tutduğum mövqeyə görə sizi də təbrik edirəm. Sizə can sağlığı, gələcək işlərinizdə müvəffəqiyyətlər. Allah təala bir dənə can sağlığı. Sağ olun. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Eşq olsun şəhidlərimizə. Şəhidlərimiz. Allah alabaş komandanımızı qorusun. Amin. Allah. Sağ olun. Çox sağ olun, var olun. Çəkilişdə göstərdiyi təşkilati dəstəyə görə Milli qəhrəman Mübariz İbrahimovun adını yaşadan Mübarizlər Cəmiyyətinin təsisçisi Əbülfət Şahmarova, təsisçinin müavini Sədrəddin Əliyevə təşəkkürümüzü bildiririk. Operator Neymət Muradlı, montaj Rəşad Xaliqov, səsləndirdi Anar Əhmədov.